30 olar 20 yəqinki. Samavar almışam. Silənim yox. Я таком самоваре мечтаю. Давай за это найдем такой самовар и купим. Он где-то стоит $1000. Ну что, başlayaq belə? Uru 100 nəfərdən 100 nəfərdən çox. Mənim əzizlərim, necəsiz? Biz hələ də Quba. Зайка, как ты сказал называть наш отель? Я уже его чувствую, что он наш. Шах, да. Губа VIP, да. Да, Губа VIP санаторий. Губа VIP санатория, да. Амсар кендин, да. Моим әзілерім. Супер отель, да. Или бір ки бағымыз да. Не ки отель, санатория, да. Burada gəlib müalicənizi də ala bilərsiniz və Rəyfə xanımın gözəl təamlarını da dad edə bilərsiniz. Rəyfə xanım, necəsiniz? Sağ olun. Yorulmuşsunuz? Yox, yaxşıyam. Bayaq sizi tədbirinizə dəyirdim deyəsən, ha? Yox, yox. Mən bütün auditoriyanın qabağında sizdən üzr istəyirəm. Yox, yox, heç olmayıb, yox. Biz bugün nə hazırlayacaq? Bugün mən çörümü hazırlayacağım. Çox ləzzətli, gözəl, xoreydi. Ay, maşallah. Bu Quba yeməyidir. Quba yeməyidir. Qədimi yeməkdir. Qədimi yeməkdir, hə. Ha, bizə nə lazım olacaq? Bizə soğan, et pişirmişəm. Qoyun əti. Qoyun əti. Sonra şəbalı. Tamam. İzdəki yağ. Və rəngbərəng biberlər. Rəngbərəng biberlər lazım olacaq. Tez pişir də yəni. Tez hazır, hə. Девочки, неужели я буду просто стоять? Девочки, мы в Губе, в великолепнейшем отеле. И наш шеф-повар сегодня нам приготовит губинский традиционный, губинская азербайджанская кухня, губинское традиционное блюдо. Чольме, паштет. Да. Ахуя. Так, я немножко берез шею ямышам, неудобно. Приятного отдыха, наша дорогая. Гюзель, гюзель губамыз. Салам. Салам, салам, салам. Да. Шардага, салам, как вы? Гырмызы. Самовар супер, язырлар. Добрый вечер. Гырмызы кәсәбәя. О, бедер гюзель доралар. Дирам, тебя тебе бізді орда ева вар. Сіз харда яшшиз? Не кубада. Qubanın özündə, mərkəzdə. Mərkəzdə o qədər də maraqlı deyil, hə? Tədəsin, hə? Soğanı kəsdir, istəmirəm onun fikrini dağılın. Dobri veçir, dobri veçir. Dobri veçir. A skolka nasılı fiili? Moskvadan salamlar, 140. 140? Malo. Hotel ya objevivo. Значит, все отдыхают. Субботний вечер. А потом будут смотреть. İnşallah. Ən sevdiyiniz yemək hansıdır? Sevdiğiniz yemeği, hani hamısı hoşuma gelir. Pişirmekte, tekrar. Yerfarda olması. Ne? Üstü ay bulması. Oğlum. Hay maşallah. Dolma. İşe yaklaşır. Dubai'dayım ama. Ama Serdar bir güzelsiniz. Her şeyiniz güzel. Hem ki öyle de değil. Evlisiniz. Yok yok, evli değil. Ay maşallah. Kızımız var. Я уже тут свахаю. Добрый вечер, салам, Эльве ханым. Хызыдан саламлар, здравствуйте. Лянкерынан салам, лейлар. Добрый вечер, уважаемые соотечественники. Смотрю вас из Алматы. Последнее, что ты прочитал? Из Алматы смотрят, приветствуют. Я тоже вас приветствую, мои. Добрый вечер, Эльве ханым, зарбе, эмше гэзмэйтэ. Добрый вечер, как приятно за вами наблюдать. Привет из Ашхабада. Спасибо, приветствую Ашхабад. Азербайджанымызын гөзәл дияры Куба. Гәбәрәдән саламлар, салам. Пашты я, Зая. Да. Мен сонра нәе гетерим, соған. Сақсы қалды дейдесін, да? Сақсы қалды. Тәрзен бедерем, ол. Сақсы қалды. Айты қалды. Айты қалды. Вот хайш эльдер самовар не жиандырмах, сура гёрсадашсыз, да? А? Артык азырды. Секрет простой.
Taxta nə elədmişdin yoxsa? Taxta nəsə vurmuşdun üstünə yoxsa? Salyarka, az. Ha. Salyarka, немножко солярки, кёмюр, уголь и дощечка. Солярку и всё бросаете туда, и самовар очень-очень быстро сгорается. Всё, гайтык мэхбэра. Привет из Калининграда. Спасибо. Из Шеки салам, не лисис, где Шекидан саламлар. Джан, Belə başa düşdük ki, bunu saxsı qabda hazırlayırlar bunu. Saxsı qabda servis edirlər bunu. Ha, saxsı qabda. Gözəl olur, servis Oliver xanım, bura haradır? Bura haradır, zahur mədəm. VIP sanatori. Gözəl yer Quba. VIP sanatori, Quba VIP sanatori. Səhifələri qeyd eləyəcəm, çox gözəl ateldir. Gözəl xanımları, elə doğrayıram ki, bax. Bax, elə doğrayıram. Anladım. Bir də belə. Ha? Ha. Sonra? Dört yerə. Bax, belə. Ha, ha, 4 künc. Hə, belə 4 künc. Tamam, anladım. Anladım. Salam, balışerinizə kajınca qaq suşit alçı bez duxovki, pliz. Bez duxovki, mayı dərəgi, balanşiruyti i pat sonca. Zayka, ты иди к плите. Привет, Эстониядан саламлар. С Туркмении саламлар. Все, geldik bura. Soğanı çəkirək belə. Çımastan salamlar, salam gözəl insanlar, hər haradasa siz olan yer müsbət olur. Rüya xanım. Həyəcəm. Продолжаем разговор. Продолжаем разговор. Gəlin qonağımız olun. Yəni ki, Qubadan yazırlar. Kim gəl, kim çağırır, gəlirik. Rəvan 1368. Samavar çayımız var, gəlirik. Doğu boyda samavar bizdə bu, hazır olur indi. 10 nəfər idi, ha. 12 nəfər idi, daha doğrusu. Nə qatdıq indi biz? Sarı kök. Добрый вечер, привет из Одессы. Из Одессы. Обожаю Одессу. Обожаю. Sizi McDonald's'ta gördüm, salam vermeye utandım. Aaa, dünen, Mertniyam'da, когда мы были, я пришла. Dünya Sıragına. Kaçmaz'a geldiğini davet edirler. Gidelim de sabah gelirim Kaçmaz'a. Kaçmaz'ın kendinden yazıram. Hı-hı. Hansı kentti yazın. Bəlkə yolunu düşdü. Ну, всё, çox dadlı bişirirsiniz. Xızıya da gəlin. İnşallah orada gələrik mütləq. Kaş mən görərdim. Hı? Nə vaxt oldu? Tak burada da var. Dağlılar qalmır. Da, bizim. Xızı da bizimdir. Mən maraqlıdır. Xızılılar nəylə dolanırlar? Çox sevinərik. Qaraçı kəndi. Okey, yolumu düşsə inşallah deyək. Onlar mənə dolanırlar, mənə deyil, mənə çox maraqlıdır. Mən onlar üçün narahatam. Orada bir dənə ağac bitmir, ya. Qızı da? Da, tam pustin nə olsun. Nə olsun, tam poçun yukuluqa, dağlardır. Nu, понятно, раньше они занимались... Salam, sevə izləyərim sizi. Bəh, bəh, maşallah. İdiom dalçı da, davay po receptu, da, Oля? Ayrı bakami, da. Ay, Оля. А? Давай по рецепту, да? Ты не хочешь, чтобы мы обсуждали давно? Нет, ну просто берет. Нет, почему ты не хочешь? Я всегда за. Ага, по мнению. Было это горячий торт, что он был. Нет, горячий. Нет, горячий. Нет, Оказывается, легкое блюдо. Сейчас сезон овощей и фруктов. Бибер етер. Он да элечек таки, хер бибердер, бидер. Бир гырмызы, бир сары.
bir yaşıl. Burada hardasa 1 kiloda çoxdur ət. Hə. Soğan 2-3 ədəd. Bir də şabalıd. Amma şabalıd burada nə rolu aparacaq? Mənə o maraqlıdır. Amma bunu turşuda qaldırıb getirin. Mən qarışdırım. Ha, siz gətirin. Bunu gətirim. Mən bunu qovurandan sonra nəsə vurmalıyam. Sən bunu qovurandan sonra eti tökəcəksən. Əti, tamam. Tamam. Ha, qoy biraz çox hamısını atmaq bilmərəm. Yaxşı. Yemək olar, ya olmaz? Olar. Paka papışın. Toyuqlu olar, Allah sizdən razı olsun, istirahətin içində bizləri fikirləşirsiniz. Nə pişir bir də şey, Ulkan? Çölmə. Çölmə. O nədir? Bu bağların yeməyidir. Şey, aşın qarasıdır yoxsa nə? İli prostacil. Mütü lütniyə bülüqdən. Doğru, hı? Hı-hı. Ət olanda lütniyə biləs. Şeydə, amma baxaq görək yaxşı. А если нет шабалата, нельзя без него? Можно, мои дорогие? Я первый раз вижу такое сочетание мяса, овощи и каштаны. Для меня это тоже открытие. Мен биринчи дефедер. Тюсти бизи өлдүрдү. Да, честно говоря, мен да умдуш. Это была моя идея, но плохая была идея. Бәли, бәли, губаларын емеи чок татлы олур. Харда Сүлвия ханым, Губада. Губада, Губа, Шагда, Куба, Вип, Санатория, отели, да? Трускавец, дилер, да? Трускавец. Мемезлер, чок гюзел отели, бутик отели, да? Тюсты бізи өлдірді. Отаклар, тут номерной фонд 16 номеров. 16 номеров, всего 32 гостя, девочки. А теперь представьте, как здесь тихо, спокойно и уютно. Очень советую, очень услужливый персонал, очень так местечково. Даже здесь моя, этот, среди посетителей есть и люди, которые меня тоже смотрят. Иди меджану, да, габа, самовары эбир. Кулаган сабисны. Пеки бу капыны өртек. Олар. Türkiye'den küçük doğusu selamlar olsun mətbəxin kraliçəsinə. Bu da çok sağ ol. Bu da qubaların şirniyyatıdır, mən belə başa düşdüm. Hmm. Davay, sudajım. Əti bişmiş ətdir, məməzlərim. Normal, yəni tam ütülməyin, devuçki, məsəl varionə, varnoyə, baranina. Хорошее мясо не переваривайте, чтобы оно было вот такое цельное. Пропорции я напишу. Я так на глаз приблизительно поняла, что у нас здесь. Ну, просто, да. Так, хызылылар малдарлыкла доланыр, Уля ханым. Хызы, малдарлык. Уля ханым, хызы бираз аранды, анчах кендлери чок-чок гөзерди. Мешелікти. Gərs kəndi, bir də qızıl qazma kəndi. Hətta altı ağaç kəndi də, cənnət bağı. Altı ağaçda da dağlar yaşayır. Nöydü xüzü tərəfdə, orada da. Ay, ne zinalar. Nöydü, buradan buradır, tak nazivəyəsə? Niçin boyu zəmiçə. Как nazivəyəsə, если можно, еще раз повторите? Çölmə, девочки. Çölmə. Çölmə, значит, готовит вот так вот на плите, в сковороде, а подают в горшочках. Salam Ulvə xanım, nə gözəl, mən də Qubadayım, şax əsərində. Mən onu birinci dəfədə, amma pişirmək saxsı qabda olur da, yəqin ki onu... Yəni servirovka edirlər. Ha? Servirovka da edirlər da onun içində. Yəni, qadırıq dəşəm işə, по-моему. Vriyat da servirovka, drevnəsi, скорее всего, qatobili они. В горшочках и в печах, скорее всего. Вы знаете, ваши съемки для меня, как будто я у вас в гостях. Удивительная, добрая атмосфера. Спасибо огромное. Спасибо вам, мои дорогие. Дузу вуруруп вурмуруп. Туршуды гестерит, да? Дисханси туршуды. Алча, гуру алча мемезле. Сушеная алча. Вот так вот. Ага. Çox maraqlı gəldi mənə bu yemək. Çox tatlı yeməkdir. Duzunu, istiotunu da vururuq. Istiotunu az vurduz, hə?
Mən də biraz qaynanalıq eləyim. Vurmamsa səndə. Yox, yox, yox. Yox, mən icazəsiz vura bilmərəm. Bir dən baxırsınız, sizə göstərim. Ha, bildim. Yox, onu təqdimatın saxsı qabda edəyim. Təqdimatın. O kodunu aldı da çəkilişdim. Mənə uyuyak. Kəndin adı nədir buranın? Amsar kəndi. Amsar kəndi. Amsar kəndindən də afer. Verin mən yumurum. Böyle hoş deyirsən da yumurum. Ha, öyle. Da, da. Su bir gözəl nimətdir Məhmədlərin. Hər dəfə mən suyu işlədəndə elhamdülillah deyirəm. Çünki Allahın ən gözəl nimətlərdən biridir. Bütün nimətlər gözəldir, Allah verən nimətlər. Amma su bir möcüzədir də, doğrudan da. Юду. Сахса габы это нержавейка? Нет, сахса габы это... Это глина. Глиняная посуда. Да, керамическая посуда. Да. Пошки армисис губая. Наша любимая Рубия ханум. Физулидан саламлар. Короче, Оля, все, конах чарлар, конах чарлар, вильда конах. А это все на словах. Все на словах. На деле ничего нету. На сегодня даван. Biraz önce de mene de ele geldi. Tavanın, da, tavanı göster. Bak gör yemeğin rengine. Adam onu böyle indiden yemeği istiyor. Yağı yerinde, soğanı yerinde, eti yerinde. Девочки, вот все-таки, да. Красота. Масло сливочное. Все-таки для меня сливочное масло. Это масло всем маслом. Она говорит, мен эридирен мен ше ягу. Ягу чок севирен. Эридиш ягу севирен. Кере ягу севирен. Gəncədən salamlayırlar. Bura Quba sanatori. VIP. Mən səhifəni qeyd edəcəm, Məhəmmədlərim. Səhifəyə daxil olub, tanış ola bilərsiniz. Gözəl otaqları, gözəl müalicələri, gözəl servisləri. Efendim, bunu bağlayın da nə olar? Ay, sağ ol. Ha, indi ağımıza gəldi. Qafras söhbəti də orada eləyərsiniz. Tak, Krasnoyarskdan salamlar. Aa, gülürlər. Valla gerçək deyirəm. Qaraçın nömrəni qeyd elə. Quda yedim. Quda yedim. Bara dəvət edirlər, bilmirəm. Qaçıb yuxarı, bilmirəm. Hara gedirik. Stoldakı Quba şiriniyyatıdır. Adını deyərsiniz. Bunlar nə dedi oradan bura? Bu Quba şiriniyyatlarıdır da. Bu Bakı kurabiyesi. Mən bildiyim. Bunları bilmirəm. Bunlar da kurabiyelərdir. Mən sözün düzü Quba niyyatla... Bu meyvədəndir, yoxsa şey... Quba şirniyyatla çox zəngindir. Quba şəkər burası. Gözəl. Qubanın şəkər çörəyi. Kim şəkər çörəyini yemiyibsə, Məhəmmədləri bir dəfə dad edir. Biz Bakı şəkər çörəyini hazırlamaqla böyük bir aralarında, görünüşdə, dadında böyük bir fərq var. Çox superdir. Harada məsləhət görərsiniz? Yeri Allah bu baş şirniyyatı var, sizə məşğul yerlər. Mənə deyərsiniz, ha? Yerim, paqlavalar, koçere girer, pişirir. Paqlavalar da gözəldir. Sonra... Et kutabı pişirir. Sonra et kutabı, o qədər gözəldir. Mən onu çox bəyəndim. Çox gözəl pişirir. Bəli, razıyam. Şəkər çörək, ümumiyyətlə, süpürdür. Şəkər çörək əl qoydadır. Elə bir bezədir. O Qubanın şey, kutabı böyük olur, yoxsa? Ədə çuduş gəlimiz var. Ha, okey. Çudunu bilsin də siz. Yağda, anı çuduş bilsin. Yağı əfirlə, sonra üstünə. Ay, sağ ol da, Şamaklı kutabı kimi də. Qaç, Məhməd var, Rəcəbova. Qapımız sizə açıqdır. Gözəl xanım nömrə istəyir ki, dəvət eləsin Qubada. Qubada. Qubada.
Kuba'dadılar. Ha. Onda biz sabah geldik hiç sıcak. 10 nefer. Bize bir tane çay verersiniz. Tanış olalım. Bir an kısaca çekiliş. Super. Biz razı. Sen razısın da. He. Razısın. Bükme papurubuçu yazırlar. O ne olan şeydi? Bükme ne yemeğiydi? Bükme oldu şirinyattı. Az şirin olurdu. Bükme de. Orada diyersiz haberde edebilirim. Bu arada memezler reklam değil, evlerse reklam değil. Ben kimi peynir sevenler, kınalık peyniri biz bugün elde ettik. Süperdi. Demeli 10 Mart'tan 17 Mart'a kadar biz aldık karışık koyun peyniriyle mal peyniri. 10 manata bir kilosu, öyle bir balgar peyniriydi. O kadar güzeldi. Turiste paylaşım eleyeceğim. Eleyeceğim. Diyorlar ki siparişten Bakı'ya getirirler. Güzel balları var. Bal aldım. Güzel doşabları var. Doşab aldım. Çekiliş elədim. Nömrəsini götürdüm. Sərfələrinə de takip oldum. Size de məsləhət görürüm. Məhməzlərim. Gördünüz bak belə geçen yağa düşüb. Artık qovrulur. Deməli hazırdır. Artık terevezleri kaldırıyoruz. Ama biz istedik bu günleri plov pişirir. Ne plov idi bizler? Ne aş idi? Adi aş. Sonra düşündü aş için. Bak çok abartılacak. Hem istedik. Hem de ben altıncı defa gelmiyorum ki. Ben de burada test geldi pişirdik. Ben. Ona göre gelen sefer sizin için aş idi. Plov idi. Lama Mustafa yazır bu klovayı. Gavriel Abramov пишет, вы очень вкусно готовите. Хороший. Ну, Гавриэльчик понравилось, да, в прошлый раз он у нас поел. Приближайся, зайка. Да. Катарев уже. Ага. Тогда озвучиваете, да. Видите уже. Алча. Туши. Алча туши. Да, алча туши. Девочки, сушеная алча. Если нет алчи, можете добавить сливы. Еще балла, да. Сюда же каштаны. Я в шоке. Я первый раз это вижу. Чёрма, мараклы. Хэм тез, хэм рахат, хэм дадлы, хэм яй, юнгюль. Чок дадлы. Ага, сюда же пиперлеры. Перцы. Красный, зелёный, жёлтый. Всё это делается одновременно. Масло не жадничаем. Çok maraqlıdır. Pomidorla şabalı. Mən şok oldum. Bak görsün. Qulaq bir gün nəyisə eşitməsə kar olar. Bal almaq istəyərdim. Balın dadına baxdım. Qızlar, bal superdir. İnandırım sizə. Мне мешать, она же мне не разрешает. Су vururuq. Haradasa biz de burada 150 mililitr su məhməzləri. Güzel yarı eləyir. Vadı. Vadı mı da bavili suda? Где-то 150-200 mililitr olardı. На глаз, да? На глаз получилось? Да, 200 мл воды. Ну, это как бы в зависимости от пропорции, да, на эти пропорции. Так, еще добавляем. Deməli, suyu elə qatırıq ki, üzərinə biraz çıxmalıdır, da, вот видите, onu da. Güzlü suyu qalmalıdır onu. Aha. Pişəndə. Və sonra siz onun ağzını bağlayırsınız. Elə. Ha, və bu bizdə özü vampopda pişir. Təxmini 40 dəqiqə pişəcək. 40 dəqiqə çoxdur məncə, yox? Yox, olmaz çox. Vampopda 40 dəqiqə pişir. Altın azaltmalı. Aha, azaldıram. Yala, девочки, и 40 минут минимум он у нас томится. Bunu biz nəyə yiyirik? Bunu sevdim yəndə, qoz tökürük üstünə. Qoz? Qoz, hə. Sizinə qoz tökürük, üyüdülmüş qozu. Sonra yiyirik. Девочки, при подаче, иди сюда, зайка. Qoz tökülür, urub da tökmək olur ona. Qaysı? Yox, turş urubu da. O nədir turş? Turş urub. Urub nədir? Ərik kimi də. Ərik. Uruq.
Erik de, uruk erik de. Cüzve erik tökü üstüne, o sökü sevdiriyor. Belki ahırda ayrıca bir video veriyor Sule ahırda kada təqdimat olanda. Bilgi de onu kadar. Çok maraqlıdır. Ben bugünleri öğrendim. Bir dende tam öğrendim. Ben bunu birinci defa görürüm, eşidirəm. Ne var, ne var. Konanlara veririm. Çok hoşlarım geldi. Aa, onun yanında düğü koyulur mu? Yok, o hele de yiyilir. Hele belə. Sonra ne koysun? O onu təqdim edəndə masada. Sonra salat doğruyuruz, salat doğruyuruz da şey. Super, diyormuş ki, əsl yan yemək. Yan yemək. Orup palçıq turşusudur, yazırlar. Palçıq turşusudur. Sumak kozla, ha? Yok. Yok, yok. Koz ayrıca, sumak olmuyor. Ha, oldu. Zivuçki, alıçovu pasta добавляют в конце. И мелко рубленые грецкие орехи вы посыпаете, поливаете и подаете на стол. И говорят, что это очень... Ну, давайте я вечером попробую и скажу. С удовольствием. С удовольствием. А мы пойдем чай пить. Siz bize ondan verecek yiyeceği. Onu biz bugün restorana Şamaza'da geçmedik. Yemeğimiz var. Açalım size size. Sıvamamız hazırdı. Çay demleyeceğiz Nece. Demleyek de ben isteyen bir görüntü. Sizi bananlar da çağırırsınız Nece. Çağırırım. Yani, biz 12 yerler. Bir tane pirmanı bulun. Bir tane çay sıvamardan demleyip ucu koyacağız. Tamam. Tamam, çok sağ olun. Sağ ol aşağı. Evet, sağ olun. Heyecanlanmadın. Yok, yok, yok. Yok, beğendin siz canlı. Eyvallah, bundan sonra diyorum, belki siz de food blogger olur. İnşallah, niye de yok. Çok sağ olun. Bizim aşbaz çok güzel, hanım, katın hanımdır. Teşekkür ederim. Ve siz de pişirin, güzel yemek ve tatlıdır. Ama sizin... Siz çok razı kalacaksınız. Temalarınızı yemeği için. İzleyicilerimiz atölyemize gelenlerde aslında. Şamdat VIP sanatori mermezlerim. Gelin Amçar kendinde seyfeni giydirileceğim, ünvanı giydirileceğim, telefon numaraları giydirileceğim. Atölye susuz gelin ve görün. Öpürem sizi. Bismillahirrahmanirrahim. Sağ olun.